tenin haraysa, hatireler saraysa, dört bir yanın cennet bağı, salam şehitler bulağı. Tamaşaçılarımız, xoş gördük sizin hər birinizi. Yenə Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı yol aldı bölgələrimizə. Bəli, qəhrəman oğullarımızı sizə tanıtmaq üçün, gənc nəslə tanıtmaq üçün bu dəfə üz tutmuşuq Kürdəmir rayonuna. Kürdəmirin bura Molla kəndidir. Molla kəndin çox qəhrəman, igid oğulları ilə sizin hər birinizi tanış edəcəyik. Vətən müharibəsində bu kəndin neçə-neçə igid oğlu, qəhrəman oğlu canını fəda verdi ki, Qarabağ torpaqları bütöv olsun. Kürdəmirə xoş gəlmişik, sizin hər birinizi xoş gördük. Qəhrəman oğullarımızın ailə üzvləridir, əziz tamaşaçılarımız. Burada qəhrəman qazilərimiz var, qəhrəman şəhidlərimizin valideynləri var, ailə üzvləri var. Allah sizin hər birinizi qorusun, hər birinizlə qürur duyuruq. Hər biriniz bizim vüqarımızsız, qürur yerimizsiz. Xoş gəlmişsiniz. Biz çox şadıq. Bizə şərəf duydurdunuz. Gəlişləriniz var olsun, salamat olasınız, çox sağ olun. Mən 44 günlük haqq savaşı Tural Eyyubovun atasıyam. Tural könüllü olaraq o haqq savaşına qoşulub, 25 oktyabrda şəhidliyi zirvəsinə ucalmışdır. Turalın ailəsi, üzü görmədiyi körpəsi əmanət qaldı bizə. Tural şəhadətə yüksələndən sonra uşaq dünyaya gəldi. Uşaq dünyaya gəldi. Adı nədir balamızın? Məryəmdir adı. Məryəmdir, adı ilə böyüsün. Atasının adına layiqdir, övlad olsun. Sağ olun. Bakı Dövlət Üniversitesini qurtarmışdı. Sadəcə Dövlət Üniversitesini qurtarandan sonra 2 aylı kursa gedib leytenant zəmanəsini almışdı. Biz ailəlikcə yaşamışıq Rusiyada. Onlar 70 yaşına çatanda istədim ki, ailəni köçürdəmək Azərbaycana, bu Azərbaycan tərbiyəsi ilə böyüsünlər, ölkəsini tanısın, dilini tanısın, vətənin tanısın. Allah-u Teala, yəni, qismətimizə var imiş şəhadətə. Yəni, uşaq gəlib boşunda. Yadullah qardaş, elə siz o arzu ilə, o amalla o uşağınızı, o oğlunuzu Azərbaycana gətirmişsiniz ki, vətən sərhədlərinin bütövlüyü uğrunda sizin də ailənizin bir qatqısı olsun. Sizin də ailənizdən bu torpaqlar uğruna canından keçən bir oğul olsun. Allah sizi var eləsin. Sizin kimi kişilər bizim qürur yerimizsiz. Anasının adı nədir? Anasının adı Günlardır. Günlar xanımı buradan əllərindən öpürəm. Balamızın, igid oğlumuzun, Turalımızın anası, onu dünyaya gətirən, onu böyüdüb boya başa çatdıran ananın qarşısında baş əyirik, əllərindən öpürük. Məryəm balanız böyüsün, onun böyüməyini, məktəbi bitirməyini, ali məktəbə qəbul olmağını görəsiniz. Oğlumuzun, qəhrəman oğlumuzun, Turalımızın adına layiq onu böyüdəsiniz. Allah sizə can sağlığı versin. Bax, bunu arzu edirəm sizə. Allah razı olsun sizdən. Böyük, gözəl dualarınıza amin deyirəm. Hər bir ata-ananın arzusudur. Siz də onu ediyorsunuz. Çox sağ olun.